Değerli izleyiciler, programımız devam edir. Biz bugün esas mövzumuzu məhz köklənmişik Qarabağ ətrafında baş verən hadisələrə və təbii ki, xalqımızın ən önəmli taliyə yüklü məsələsi olan və xalqımız üçün çox kutsal bir bölgə olan Qarabağa. Bəli, biz Qarabağda həyata keçirdiyimiz antiterror tədbirlərindən və lokal hədəflərin, eyni zamanda legitim hədəflərin vurulmasına bir münasibət bildirdik. İndi isə başqa bir məsələyə diqqət yetirəcəyik. Bu da Azərbaycan tarixi üçün və eyni zamanda gənclərimiz üçün örnək ola biləcək bir məsələdir. Bəlli olduğu kimi 2020-ci ildə sentyabr ayının 27-sində ermənilərin hücumuna qarşı Azərbaycan Silahlı Qüvvələri tərəfindən əks hücum əməliyyatlarına başlandı və bu tarixə 44 günlük savaş adı ilə düşdü və Azərbaycan Silahlı Qüvvələrinin üzvləri, Silahlı Qüvvələrinin şəxsi heyəti sözün əsl mənasında 44 gündə tarix yazmağı bacardılar. Təbii ki, bu hərbi əməliyyatların həyata keçirilməsi zamanı xüsusi hərbi taktiki sxemlərin tətbiqi, Azərbaycan ordusunun yüksək peşəkar səviyyədə hazırlığı, eyni zamanda müasir texnikalarla təchiz olunması da aparıcı rol oynadı. Və ən önəmli addımlardan biri isə vahid komandanlıq və ali baş komandanın rəhbərliyi altında Azərbaycan zabitinin peşəkarlığı. Tarixi bir sənət kimi ortadadır. Tarixi fakt kimi ortadadır. Həmin döyüşlərdə qəhrəmanlıq göstərən və şəhidlik zirvəsinə ucalan qəhrəman vətən oğullarından biri, qəhrəman zabitlərimizdən biri də polkovnik leytenant Soltan Məmmədovdur. Məhz Yevlax torpağının yetirməsi. Bugün Soltan Məmmədovun şəhid olmasının növbəti il dönümüdür. Oktyabrın 10-unda 2020-ci ildə məhz su qovuşanda, ruhların qovuşduğu məkanda şəhidli sirvəsinə ucaldı Soltan Məmmədov. Studiyamızın qonağı hərbi ekspert, eyni zamanda peşəkar zabit Natiq Əlisoy da Soltan Məmmədovu yaxından tanıyan şəxslərdən biridir. Natiq müəllim, istəyərdim Azərbaycan ordusunun qəhrəman zabitlərindən olan Azərbaycan prezidenti Ali Başkomandan tərəfindən bir sıra yüksək təltiflərlə təltif olunmuş zabitimiz Soltan Məmmədovla bağlı xatirələrinizi bölüşək, buyurun. Öncə mən torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə şəfa diləyirəm. Bəli, Soltan Məmmədov doğrudan da əsl hərbiçi idi, vətənini sevən, millətini, xalqını sevən, dövlətini sevən bir zabit idi. Soltan Məmmədovla biz deməli ali hərbi məktəbdən başlayaraq təqribən 2002-2003-cü illərdən ta şəhid olana qədər bizim sıx əlaqələrimiz olub, xidmət yollarımız olub bir yerdə. Qeyd etmək istəyirəm ki, Soltan Məmmədovla mən Naxçıvan Əlahiyyət Döyüm Qoşun Ordusuna da bir yerdə xidmət etmişik, daim əlaqələrimiz olub. Qeyd etmək istəyirəm ki, Soltan Məmmədov və Soltan Məmmədovun simasında bütün şəhidlərimiz, döyüşçülərimiz Azərbaycan gəncliyi üçün ən ideal nümunədir. Çünki onlar öz şəhadəti ilə, öz vətənlərinə, millətinə, xalqına bu cür sevgi bəsləməklə gələcək nəsillərin yetişməsinə böyük töhfə verdilər. Soltan Məmmədov doğrudan da ali hərbi təhsil almış, müasir hərb elminin sirlərini bilən, bütün döyüş üsullarını bilən, komandirlik etdiyi birliyin, hissənin əsil layiqli komandiri kimi xidmət etdi və əsil dost kimi, əsil vətəndaş kimi öz hər zaman nümunəsini göstərdi və qeyd etdiyiniz kimi 27 sentyabr 2020-ci ildə düşmənin təxribatlarının qarşısını almaq məqsədi ilə apardığımız deməli, əks hücum əməliyyatlarında qəhrəmancasına döyüşdü və şəhadət ucaldı. Mən Allahdan rəhmət diləyirəm. Soltan Məmmədov nəinki Azərbaycanın və eyni zamanda bütün türk dünyasına nümunə olacaq bir hərbiçiydi, zabitiydi, döyüşçüydü. Bəli, dəyərli izləyicilər, xatırladım ki, Soltan Məmmədovun rəhbərliyi elədiyi hərbi birləşmə düşmənin ön xəttinin yarılmasında xüsusi
cəsarət göstəribdir, xüsusi belə deyək, peşəkarlıq göstəribdir və eyni zamanda Suqovuşan istiqamətində 831 və 1353-cü yüksəkliklər ki var. Həmin yüksəkliklər xüsusi strateji əhəmiyyət daşıyırdı və düşmənin həmin ərazidəki hədəflərinin məhv olması üçün çox önəmli hərbi nöqtələr idi və həmin ərazilərin azad olunmasında xüsusi xidmətlər göstəriblər və eyni zamanda onun yüksək peşəkarlığı bir zabit kimi Natiq müəllimin də vurğuladığı məqamlar məhz onun fəaliyyətində öz əksini tapdı və bir zabit kimi peşəkarlıqla həmin döyüşü idarə elədi və düşmən həmlələrinin, onların diversiya qruplarının basqınlarının qarşısının alınmasında müstəsna xidmətlər göstərdi və qeyd olunduğu kimi məhz oktyabrın 10-da Suqovuşanda döyüşlər zamanı şəhid oldu, şəhidli sirvəsinə ucaldı. Biz onun döyüş dostlarının, əskərlərinin xatirələrini dəfələrlə dinləmişik. Onlar Soltan Məmmədovun bir hərbiçi kimi peşəkarlığını bir kənara qoymaqla onun bir insan kimi çox yüksək dəyərlərin daşıyıcısı olduğunu bildirdi və onun əskərləri ilə səmimi söhbəti, əskərlərinə öz övladı gözündə baxması, əskərlərinə mənəvi psixoloji baxımdan dəstək göstərməsi də Soltan Məmmədovun ən önəmli xarakteri xüsusiyyətlərindən biridir ki, o bugün Azərbaycan gəncinə, Azərbaycanın gənc zabitlərinə örnək ola biləcək bir addımdır və Soltan Məmmədov 2-ci Şəhidlər Xiyabanında dəfn olunubdu. Qeyd edelim ki, Soltan Məmmədov Azərbaycan Respublikasının Ali Baş Komandanı tərəfindən igidliyə görə medal Laçının azad olunmasını, medalı Suqovuşanın azad olunması medalı, vətən uğrunda medalı, eyni zamanda Azərbaycan bayrağı ordeni ilə təltif olunubdu və bugün çağdaş hərb tariximizdə Soltan Məmmədov da özünə məxsus bir iz qoyubdu. Natiq müəllim, təşəkkür edirəm, çox sağ olun, gəldiniz, fikirlərinizi bölüşdünüz və hesab edirəm ki, bizim elə Soltan Məmmədovu da məhz onun bir dostunun, hərbiçi yoldaşının, bir peşəkar zabit tərəfindən anılması da elə onun ruhunun şad olmasına xidmət edən amillərdən biridir. Bir daha qəhrəman vətən oğlumuza Tanrıdan rəhmət diləyirik, onun övladlarına can sağlığı arzulayırıq və hər birimiz əminliklə vurğulaya bilərik ki, Soltan Məmmədov kimi peşəkar zabitlərimiz hər zaman Azərbaycanın ərazi bütövlüyünün qorunmasında, suveren hüquqlarımızın qorunmasında və bərpasında müstəsna rol oynayıblar. Onlar çağdaş tariximizə öz adlarını yazdıran insanlardır. Necə deyərlər? Bizim hərbiçilərimiz, bizim döyükçülərimiz istər 1-ci Qarabağ savaşında, istərsə 2-ci Qarabağ savaşında, istərsə də son antiterror tədbirlərində adlarını tarixə qızıl hərflərindən yazdırdılar. Onlar çağdaş dövrümüzün tarixini həm yaratdılar, həm də yazdılar. Bizim üzərimizə düşən missiya, bizim üzərimizə düşən əsas vəzifə məsuliyyəti isə ondan ibarətdir ki, biz cəmiyyətimizin hər bir üzvü olaraq qəhrəman vətən oğullarımızı hər zaman yad eləməliyik. Onların keçdiyi döyüş yolunu, onların həyat yolunu indiki formalaşmaqda olan gənc nəslə çatdırmalıyıq və dövlətimiz adına, xalqımız adına, millətimiz adına fəxr duyulacaq, qürur duyulacaq bu anları mütləq paylaşmalıyıq. Bu bizim çağdaş hərb tariximizin ən önəmli, ən şərəfli səhvələrindən biridir. Artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə sağlıqla qalın.